Salam, kanalımıza hoş gelibsiz. Bugün dersimizde üçbucaqda uzunluq münasibətlərinə aid bir düzbucaqlı üçbucaqda məsələ həll Maraqlı sualdır bu da. İki üsulla düşündüm, ama onlardan biri çox xoşuma gəldi. Baxın, bu bərabər yanlı düzbucaqlı üçbucaq olduğuna görə ABC, bu bucaq 45 dərəcə olur. Və bir xarici bucaq qonşulmaq iki daxil bucağın cəmi olduğuna görə bura 30 dərəcə olur. Həm bu 30-dan, həm bu 45-dən necə rahat istifadə edə bilərəm? Deməli, burada çöldə bir düzbucaqlı üçbucaq qururam bu 45-dən istifadə etmək üçün. Bax burada, bura bir tutaq ki, H deyək. Onda qarşıya bucaqlar eyni olur. Onda bu balaca qurduğumuz DHB bərabər yanlı düzbucaqlı üçbucaq olur. Amma DHY düzbucaqlı üçbucaqdır. Həm də bucaqları fikir verin. Bura 60 dərəcədir, bura 30 dərəcədir. 30-un qarşısındakı hipotenüz 2 olduğuna görə 1 olur. Onda bu balaca üçbucaq, düzbucaqlı üçbucaq, bərabər yanlı düzbucaqlı üçbucaq olduğuna görə katetlər eyni olur. Və bura DB dediyimiz hipotenüz olduğuna görə kök altında 2 olur. Bu rəng yaxşı görünmür. Bura kök altında 2 olur. Baxın, DB-ni tapdıq. İndi DS-ni istədiyinə görə BS-ni də tapsaq sualımıza cavab verəcək. İndi fikrimizi yönəldək bu üç bucağa. Mən tez deməyim, bunu yaxşı anlayın. DHY. Y 30 idi. 30-un qarşısındakı 1 idi, bura 2 idi. Deməli, bu 60-un qarşısındakı nə olacaqdı? Kök 3. Amma buradan kök 3-dən bir parçasını ayırmışam. Onda bura nə olacaq? Kök 3 çıxılsın 1 olacaq. Bu median orta nöqtədir, yəni mediana xatırladır. Burada kök 3 minus 1 olacaq. Deməli, buradakı hipotenuz nə qədər olacaq? O düzbucaqlı üçbucağı çəkin. Bir-bir görək. C-dir, A-dır, B-dir. Deməli, bu olacaq 2 kök altında 3 çıxılsın. Nə qədər? 2 olacaq. Buralar 45-45-dir. Məlumdur ki, katetləri tapanda kök 2-yə bölürük hipotenuzu. Kök 2-yə böləndə bura kök altında 6 çıxıb kök altında 2 eləyir. Deməli, burada kök altında 6 çıxıb kök altında 2 eləyir. Baxın, fikir verin, B-sə nə qədər eləyir? Kök altında 6 çıxıb kök altında 2. Deməli, onda DS parçamız nə qədər olur? DB kök altı 2-dir. BC de kök altı 6 çıxır. Kök altı 2-dir. Köküçülər islah gedəndə nə qalacaq? Kök altı 6 qalacaq. Bu sualın da həllini yazdıq. İnşallah gələn həndəsə sualını da görüşərik. Hər birinizə uğurlar.